Müşfiq bəy, biz sizdən efirdən əvvəl də danışdıq. Bu müvafiq məkanlarda vaksinasiya pasportunun tələb olunması, bu məsələnin ləğv edilməsi, bu məsələnin ləğv edilməsi necə baxırsınız? Sizcə düzgün olar mı bu qərar? Vaksinasiyada booster dozada hədəflədiyimiz rəqəmləri və yaxud ona yaxın rəqəmləri əldə etdikdən sonra digər yumşaldılmalarla yanaşıb bu yumşaldılmalı da gedə bilərik. Ancaq vaksinasiya pasportuna önəmi ondan ibarətdir ki, insanlarımızın həm də bir növ bir stimullaşdırıcı bir faktordur. Məsələn, müəyyən məkanlara girmək üçün vaksin pasportunun olması, önəmli olması həm də vaksinasiyanın özünü stimullaşdırır. O baxımdan biz o rəqəmlərə də çatdıqdan sonra bunu etmək olar, amma hal-hazırda bəzi rəqəmlərin bəzi rəqəmlərdən geri qaldığımız da müşahidə olunur. Bir sürü dozadan söhbət gedir. O baxımdan məncə vaksin pasportundan sonraki mərhələdə baxmağımız daha məqsədli olar.